Milyonlarla insanın ərzaq təhlükəsizliyinə zəmanət verən taxıl dəhlizi sazişinin müddəti bu gün başa çatır. Razılaşma çərçivəsində indiyədək Ukrayna limanından 33 milyon ton kənd təsərrüfatı məhsulu daşıyan minlərdən çox gəminin yola düşdüyü bildirilir. Son gəmi dünən səhər saatlarında Odessa limanından yola düşüb saxıl dəlizi sazişinə qədər buğdanın qiyməti ötən ilin fevralında son 10 ilin ən yüksək həddinə çatmışdı. Analitiklər razılaşmanın həyata keçirilməyəcəyi təqdirdə buğdanın qiymətinin yenidən artacağını iddia edirlər. Ona görə də qeyd olunur ki, təkcə buğdanın qiymətində deyil, bir çox kənd təsərrüfatı məhsullarında artım müşahidə oluna bilər. Ən böyük təhlükələrdən biri Global istiləşmə ilə mübarizə aparan ərzaq istehsalında yeni böhranın qiymətlər üzərində yeni təzyiq yaratmasıdır. CMS-də yer alan xəbərə görə, keçən həftə Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres Rusiya prezidenti Putinə məktub göndərərək müqavilənin davam etməsini istəyib. BMT-nin sözçüsü Stefan Dušarik bildirib ki, ünsiyyət həftə sonu boyu davam edib. Putin isə cümə axşamı verdiyi açıqlamada Moskvanın gözləntilərini vurğulayıb Baş sazişin 4-cü dəfə yenilənməsi ilə bağlı çox uzaq mövqe nümayiş etdirib. Kremlin sözçüsü Dmitri Peskov isə bildirib ki, taxıl sazişi iyulun 17-sində icrasını dayandırır. O, Rusiya ilə bağlı bəzi razılaşmaların yerinə yetirilmədiyini deyib. Peskovun sözlərinə görə, Rusiya ilə bağlı hissə tamamlanarsa, Moskva sazişin imzasına qayıtmağa hazırdır. Eyni zamanda o, Kırım körpüsündə baş vermiş terror hücumunun Rusiyanın sazişdə iştirak etmək qərarına təsir etmədiyini də qeyd edib. Peskov xatırladıb ki, Rusiyana sazışla bağlı mövqeyi hücumdan əvvəl də bəyan edilib.